Hörmətli vətəndaşlarım, vəziyyət ciddi məqamdaq. Bugün biz bir gün aldırab leksiyaya sözləşki çıxdıq. Bugünkü leksiyalarımızı tövəndə anlayışla, bugünkü leksiyaya sizə qadir olacaq. Washington'da sözləyimiz. Vətəndaşın Turan Əfəndi Yangcəçi ilə Washington ziyarətə gəlişi Bexatərlik Komitetinin qararıqa münasibəsiz. Bexatərlik Komitetinin qararı 11-ci günü maqullandı. Bugün 19-cu günü YouTube doğru bir etdi. Gövünguyla sözlüğün sözü qarğanda Yangcəçi ilə Amerika Washington'ı ziyarət qilişi həm işlərdən başqa Gövünguyla ağzını tuaqlaş üçün bol iskirək. Bu məqsəd kimi yetəlməyi qayıtıb getkən oxşaydı. Hazırca üçüncülük düşünüb durum. Əndi bugünkü leksimizin mavzusu, dəstəbki mavzusu var. Bunda qörmətli vətəndaşım. Prezident Trump BDT-nin umum yığınıda notuq sözlüdür. Amerika bəlkə Çavşenni uzun kisəl tarmar qılışqə məcbur. Mavzulu xəbər 9-cu ayının 20-ci gün Cünquqı nəzər tor bitədi ilan qılındı xəbər. Mündaq başlar. Amerika Qoşmiş Ştatlarının Prezident Trump Birləşkən Dövlətlər Təşkilatının umum yığında notuq sözüdə. Çavşen, İran, Venezuela, Kuba qatarlıq müstəbit dövlətlərinin İnsaniyyətinin bir xətərliyi və insanpərvərlik əxlaqı bir təhdid ikənliyini görsətdi. Həm də agahlandırıb bundaq görsətdi, əgər Çavuşen yadro sınaqlarını davamlaşdırdığan bolsa, Amerika Qoşmiş Ştatlarının müdafiə körməsliyindən başqa talınışı yox. Çoxam Çavuşen'de uzun kesil, tarımar qılışqı məcbur oldu. Universal mətbuatla xəbər qılıb mündaq görsətdi Prezident Trump, Çavşenin başlığı Kim Jong-un özünü öldürüb ölüş yərkisini yol qoyğan raketa adam deyə batıdı. Həm də Amerika intayın zor küşki iyigə və səvir taqat qılalaydı. Əgər Amerika özünü qoğdaşqı və itibaqdaşdırını qoğdaşqı məcbur bulidikən, fəqət Çavşeni uzul kisəl darmar qılıdı. Notuq sözlüyən 40 minut işlədi Prezident Trump hər qaysı 50 dövlət başçılığına dünya tinçliğini adımı gərçilik və həmkarlıq, bixətərlik və müdafiə məsuliyyətini ortaq vəddigi eləş həm də müsafirla işləri cəhəti Amerikanın meydanını bildirib ötdü. Birləşkən Dövlətlər Təşkilatı əza bəzi dövlətlərinin zorovallarını qollab tarmar qılış xarakterlik qurallarını işlətib, öz dövləti və furaları və başqa dövlətlərə təhdid meydana qılğanlığını tənqid qıldı. Əyiblidir. Prezident Trump bundaq görsətdi, dünyanın köp qismi toqunuş işçi qırıb qaldı. Bəzi kişilər, bəzi işlərdə dozaq xarab getib atıdı. Bu söz bivasitə Çavşenə qartıldı. Prezident öz dövlətləri, azad dövlətlərə mündaq müraciət qılıb, Kim Jong-un hakimiyyətini yetim qaldırıb, ta ki o yadro planı da vaz keçkicə. Tirişçallah görsünə tələb qıldı. Çavşen bilən Saudi ticaret qılıb atqan, həm də Çavşenə yardım verib atqan dövlətləri qartıb Prezident Trump mündaq görsətdi. Bəzi dövlətlər Çavşendək dövlətlərlə sadə qılıbla qalmasın, yəni qural-yaraq bilən təminləb, iqtisadi yardım verib, dünyadakı dövlətlərə krizis elib gəldi. Prezident Trump bunda görsət, zörür təpil edikən Amerika öz aldığa iş görüdü. Bu cümlə bəlkə cüngu qartılğan bu işi mümkün. Bu agahlandırış tarixdən bir növət. Prezident Trump gəlgəndə Çavşenə ən qatdıq agahlandırış bərgəldi ki, bola pisəplənidir. Prezident Trump notu sözlə avatqan çağır Çavşen vəkillər ümigi Prezident Trump 100-100 birinci qatarda olduraddı. Çavşenin Birləşkən Dövlətlər Təşkilatı Turuşluq Əlçisi mətbuat tələblərgə dərhal cavab qaytıranmıdır. Prezident Trump'nın notqığa qandaq baha bir işlima bilmədi. Prezident Trump notqada Amerikanı aval oyluş meydanını qayt şəriyildi. Prezident bunu sübtün bilən minin mühim məsuliyyətim Amerika xalqıdır. Prezident Trump, yəni hər qaysı 50 dövlət başçılarının öz dövlətində güllünüşünü, tinçlik və bixətərlikni işqə aşırış kirək təb görsədi.
Vaqatdan qon notqada prezident Tramp İranın otur şərqni qalay maqan qılıb atqanlığını. İran da çirikləşkən müstəbit hakimiyyət asıda zorovalların küçüyüb olğuyub xalqının azab çekib atqanlığını əyiblidir. Prezident Tramp İran xalqının qozğulub hökumətkə qarış duruşunə müraciət qılıb, İran hökumətinin İranda qolğa alınğan Amerika fuqralarını dərhal türmədən qayıp verişini tələb qıldı.